Bu günləri Midilhem Muzeyinə gəlmişik. Midilhem Muzeyi Belçikanın Antwerp şəhərində yerləşən çox məşhur açıq havada heykəltaraşlıq muzeyidir. Bu muzey Avropanın ən böyük və ən tanınmış açıq hava sənət parklarından biri sayılır. Burada 30'dan çox heykəl mövcuddur. Bu günləri sizi həmən bu parkla tanış edəcəm. Görək burada nə cür heykəllər mövcuddur. Park böyük parkdır. Ətrafda hər yerdə insanlar, heykəllər yerləşir. Burada bir qəribə heykəl var. Kimsə mənə deyə bilər, bu heykəl nə məna daşıyır? Hələ buna bax. Bu da muzey hakkında ümumi məlumat. Çok güzel, bunların sırasına bak. Bu da terbiyesiz heykel. Burada neredeyse boş atmadım. Qəribə qəribə səslər gəlir. Burada müxtəlif daşdan və metaldan cürbəcür sənət əsərləri var. Muzey 1950-ci ildə yaranıb. Təxminən 30'dan çox heykəl var parkda. Heykəllər açıq havada, ağacların və təbiətin içində yerləşir. Burada dünyanın ən məşhur heykeltıraşlarının əsərlərini sərgilərlər. Güləşirlər. Başı yağ eləyir. Bu ne? Belə heykəlləri heykəltaraşlar bekar vaxtlarında deyəsən eləyib, ağıllarının içinə gəlməyib. Görə başqa nə maraqlı heykəl var burada. Misal üçün bu. Kimsən ha sən? Bir də orada başqa da digər heykəllər var. Bir də bu böcəyə oxşayan bir dənə heykəl var burada. Başını dəkməyim. Bunlara bax. Adını da sənət qoyublar. Hamilə kibacı. Başka ne var burada? Böyle bir şey var. Bu. Qəfəsə salınmış daşdan insanlar. Bunların yəqin ki tarixi çox qədimdir. Hələ heykəltaraşlığın ilk dövrlərində düzələn heykəllərdir bunlar. Hələ bilinmir nədir, insana oxşuyur. Amma yox.
1978. Sonra ne var burada? Ah. Böyle bir qeyri-adi sənət əsəri var. Nerede bu indi? Nerede? Ad koyublar. Sənət koyublar adına. Çalışacağım göstərim bütün heykəlləri sizə. Baxın, agah olun. Görün Avropanın necə sənətləri var. Belə robotik mutasiyaya uğramış insan oxşayır. Hamilə bacıları yaxından baxaq. Yəni, 2 dənə hamilə bacı söhbət edir. Burada da bir dənə tərbiyəsiz heykəl var. Onu yaxından çəkmirəm. Burada dərdlənən bir dənə heykəl var. Oturuşundan bilinir ki, problemli adam oxşayır. Canım, bu nedir? Misal için bu. Hatta 2013 yılda. Bu ne heykeldi böyle? Kurt düşü böyle bir buna. Daha ayaklar görsen. Yazılı Bayda Street Food. Başı yak heykel. Kırılı bir şey. Şimdi bu. Diktatordu bu. Kimse folyo. Aşırdılar bana. Bu nedir böyle? Heykellərin 70%'ini başa salmıram ki, nə məna kəsb eləyir. Sənətkar onu düzəldəndə nə fikirləşir düzəldir, hələ aşkardır. Cəmaət də gəlir, başı çıxmır, baxır, fikirləşir ki, yəqin böyük bir dəyər məna kəsb eləyir. Misal üçün bu. Stulun üstündə müxtəlif figurlar, adlar, acıqablar, oyuncaq, kubik. Belə. Bu nədir? Bu moşkdir. Önlüyü də var. Əlində rezi gələcək. Bunun səsini oxuyacaq. Bunları məna verir. Burada bir maraqlı heykel var. Ağcaqanad heykəli. Bu ağcaqanadın da heykəlini düzəldilər ki. Burada belə bir yer var. Görək başımıza nə gəlir. Anladık yok. Buradan tutup. Göreyim başka neler var burada. Deməli burada ne var? Burada bir tane ev var. Ama aşmış evdi bu. Üstümüzü aşmış. Görürsünüz, sənətkarlar neler yaratırlar.
Bu ne oldu? Oktu. Burada ne var? Səhra rəngə boyanmış daşlar. Burada beton divar. Bu da bir sənətdir. Maraqlı kimə gəlirsə bunu araşdıra bilər. Bu nə məna daşıyır? Bu da belə gör. Bu ne oldu indi? İndi bax. Gedək. Növbəti bir. Ha, ördəkdir bu. Qorxuzdum hemen. Növbəti bir heykəllə tanış edeyim. Demək olar ki, bütün heykəllərin videolarını çəkdim. Bəlkə aralarında hansısa qaldı, bilmirəm. Ah, bu nə yer o? Aradan bilmirdim bu nədir. Yaxınlaşandan sonra gördüm. Özünüz başa düşdünüz. Bu da növbəti bir masan. Daşdan dikilmiş. Nədir bilinmir. Ya, sütunlardan ibarət bir şeydir. Kim de oturub burada? Niye sen burada? Otur yetim burada. Kim var burada? Bu heykellerin ne yapsın? Dilxor vəziyyətdə buna. Şu an qorxdum ha. Terbiyesiz. Bu da muzeyin ikinci hissəsi. Yani yolun karşı tarafına geldim. Burada da muzeye ait sənətlər var. Sənət nümunələri var. Maraqlıdır. Gəlməyə, görməyə dəyər. Daxilində restoran var. Velosiped üçün yerlər. Parkingi var böyük qarşısında. Müze gözəl. Ağayı. Pompon. Buna bakın. Ha, bu nədir verəndinə? Bu nədir düzəldirsə? Başıma dönüm. Hər zaman gözüm. Ha, burada da maraqlı heykəllər var. Göbələk. Göbələyin heykəlini düzəldiblər, zəhərli göbələk. O tarafta Kızıldaş. Burada ne var? Burada yine dərdlənən heykəllərdən. Hamısında sırpaq eləyiblər. Bir tane de uzanan kız orada var. Yakından çəkmirəm, ayıbdır. Ya, devam edeyək. Elə burada. Dat gedicht van Esselhewijde voor 75 jaar Middelheim-museum. Tijdslijn. Mensen. Dit met nostalgie verweven warme teken van natuur. Bu da sonuncu heykellerimizden biri. Uçan adam. Atıyla bir yerde. Hakka verirler.
Değil mi? Bu da yat planetlərin gəmisi. Onlar da unutmuyorlar. My child, my beginning, my end. You will always be part of me, and I of you, even as I remodel your dust into something new. Nədir bu? Haqqı verirlər özünə. Oh, Queen, my devil, my thrill. I have shown you the path too far. Bu da bir təkər. Bunu seçmeye değer. Dikkati məndədir. Qazlara bax, Azərbaycanda olsaydı indi başına güllə dəymişdi. Yaxtlar gətirib ki, burada doğulubdur. Bu da bir sənət əsərdir, dəmir stol. Və növbəti sənət nümunələrindən biri olan deşik dolça. Yox, dolçanın ikiyə bölünmüş vəziyyəti. Bir neçə dolçanın bir yerdə kəsişdiyi vəziyyət. Və ağac. Belə bir yer var, sürüşmək üçün. Amma oraya çıxırsan və sürüşdükdən sonra hara gidib dəyirsən bilinmir. Və növbəti sənət əsərlərindən biri olan başsız qartal. Ya başı var, burası başı bədəninə girib. Ha, başı var. Bu boyda bədənin başına bax, şuna bax. Amma sən deyim ki, çox dəmirdəndir bu. Yaxşı hazırlayıblar. Real görsən şu. Güyədə. İzləmədə qalın. Avropada olan mənalı, mənasız, qarşıma çıxan hər şeyi sizə çəkib göstərməyə çalışacağım. Və bu haqqında məlumatınız olacaq. Əlavə olaraq bəyənməyi, like qoymağı və məni takip etməyi unutmayın. Bura aid nəsə sualınız olsa, maraqlı gələ biləcək bir şeylər olsa soruşa bilərsiniz. Bu da axram butkası. İşte bu kadar. Sağ olun. Beni izlediğiniz için izlemede kalın. Bu da Antwerpen'də açıq hava şəraitində yerləşən muzeylərdən biriydi.